Qarabağ qazisi Zaur Həsənov. Qarabağ qazisi Zaur Həsənov özünü yandıranda. Qarabağ qazisi Azad Həsənov. Qarabağ qazisi Azad Həsənov özünü yandıranda. Sizin həbsinizdə həm də Zaur Həsənovun intihardan sonra siz onunla bağlı aksiya təşkil etmişdiniz, onunla bağlayırdılar. Ümumiyyətlə, siz hər hansısa bir bağlantı qura bilmişdiniz? Mən bu fikirlərlə qətiyyən razılaşmıram. Çox ağır işgəncələr verildi. Necə keçdi 5 il ümumiyyətlə həbsdə? 5 il normal. İncitdilərmi sizi, yoxsa normal davrandılar? Belə bir idmanla məşğul olurdum, kitab oxuyurdum, çalışırdım, vaxtımı səmərəli istifadə edirəm.